Bu bir qoşa məndən əl çəkmir. Fikir ver. 1, 2, 3 dənə. Oyna. Görək bizim Doktor, qismətimizə. yanınıza xəstə gəlib, gəlsin. Ə, bir mərifətin olsun da. Görürsən ki, məşğulam. Gözləsin, mən çağırsam gələr. Of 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 of. Nə oldu sənə? Tutdu, tutdu ürəyim. Nə oldu? Yenə başladı ürəyim, ürəyim, ürəyim. Ürəyin ağrıyır, dur get bizim kardioloqa göstər. Bizim kardioloqa? Hə. Canımdan bezmişəm bəyə. Ondan sonra gəlib Türkiyədə göstərərəm. Doktor, xəstə gəlib, özü də xaricidir. Xaricidir? Bəli. Xaricidirsə qoy çağır gəlsin. Hello doctor. Hello. Məndə baş ağrımaq, çox bərk ağrımaq. Please kömək eləmək. Heç bir problem yoxdur. Başınız ağrıyır. Bu dəqiqə sağaldarıq. Buyurun. Please. Buyurun, zəhmət çəkin. Biraz səbirli olun. Ah! Səbirli olun. Ah! Biraz da dözün. Ah! Bitir. Və salam şut tamam. Buyurun, buyurun. Əməliyyatlar uğurla keçdi. Perelomlarla yazmanı elə bir dəfəlik həll elədik. What perilom? What yazma? Məndə baş ağrımaq. Başınız ağrıyır? Yes. Bunu əvvəlcədən deyərdiniz də. Alın bu citramonu içərsiniz. Oh, crazy people. Aa, aa, buna baxın. Allahın çox sağ olun da demədiyi. Sonra da gedib deyəcəklər ki, Azərbaycanda həkim yoxdur.